Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabiliyindəki ümumi təhsil müəssisələri və uşaq gənclər inkişaf mərkəzlərinin şagirdləri arasında gənc kimyaçıların yaradıcılıq müsabiqəsinin final mərhələsi keçirilib. Çıxış edən Təhsil İdarəsinin müdiri Rəşad Tağıyev müsabiqənin məktəblilərin kimya fənninə olan marağının daha da artırılması, istedadlı şagirdlərin aşkara çıxarılması məqsədi ilə 9-10 və 11-ci sinif şagirdləri arasında təşkil edildiyini söyləyib, sonda finala vəsiqə qazanan şagirdlərə sertifikatlar təqdim olunub. Bugün gənc kimyasıların yaradıcılıq müsabiqəsinin final mərhələsindəyik biz. Bir neçə ildə artıq bu müsabiqə keçirilir. Təbii ki, digər bilik yarışlarının, müsabiqələrinin məqsədləri burada da şamil olunur. Bugünkü gün bu müsabiqənin əsas məqsədi istedadlı şagirdlərin aşkara çıxarılması, şagirdlərimizin nəzəri təcrübə biliklərinin təkmilləşdirilməsi, eyni zamanda onların komanda ilə birgə təcrübə toplanmasıdır.